Qubadlı şəhər 4 saylı tam orta məktəbdə Heydər Əliyev ili ilə əlaqədar Sən elə bir zirvə sənki adlı tədbir keçirilib. Öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Ulu öndər Heydər Əliyevin şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Açılış nitqi ilə çıxış edən məktəbin direktoru Qənirə Həsənova gələn qonaqları salamlayıb və ulu öndərin həyat və fəaliyyəti barədə məlumat verib. Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatının sədri Təhmasib Rüstəmov qeyd edib ki, təşkil olunan bu tədbir gənclərin inkişafında müsbət rol oynayır. Çıxışlarda Prezident Ali Başkomandan İlham Əliyevin apardığı uğurlu siyasətdən, şəhid və qazi ailələrinə göstərdiyi diqqət və qayğıdan, keçmiş məcburi köçkün ailələrinə yaradılan şəraitdən söhbət açılıb. Tədbir şagirdlərinin ifasında ədəbi bədii kompozisiyalarla davam etdirilib. Dahi şəxsiyyət Heydər Əliyev öz xalqını zamanın mürəkkəb tarixi siyasi sınaqlarından uğurla çıxaran və ardıcıl mübarizə apararaq onu müstəqilliyə qovuşduran qüdrətli şəxsiyyətdir. Azərbaycan xalqı yeni əsrə və yeni minilliyə məhz Heydər Əliyev zəkasının işığında qədəm qoyub. Davamlı yüksəliş yolunda inamla irəliyən müasir Azərbaycan Heydər Əliyevin ideyalarının təntənəsidir. Ulu öndər Heydər Əliyevin Azərbaycan xalqının gələcəyinə istiqamətlənmiş strategiyasında təhsil sahəsinin inkişaf etdirilməsi prioritet istiqamətlərdən biri olub. Təhsil sahəsi həyatımızın ən gərəkli, ən mühüm sahəsidir. O milli məqsədlər, mənafelər əsasında qurulmalıdır deyən dahi rəhbər təhsil siyasətinə dövlətçiliyin təməl prinsiplərindən biri kimi yanaşıb. Bu istiqamətdə həyata keçirilən islahatlar təhsilin bütün pillələrini və maddi texniki bazasını əhatə edib. Ümummilli lider ölkəmizə rəhbərlik etdiyi bütün dövrlərdə Azərbaycan xalqının, ölkəmizin inkişafı üçün çalışıb. O bütün ömrünü öz varlığı qədər sevdiyi Azərbaycan xalqına, onun inkişafına, dünya xalqları arasında layiqli yer tutmasına həsr edib. İki fərqli ictimai quruluşda Azərbaycana rəhbərlik edən Ulu Öndər Heydər Əliyev dövrün şərtlərinin, sistemlərin fərqli olmasına baxmayaraq xalqımızı böyük bəlalardan xilas edib, ölkəmizi inamla irəli aparıb. Bugün Azərbaycan dünyada sürətlə və dinamik inkişaf edən dövlətlərdən biridir. Ölkəmizin iqtisadi qüdrətinin artması, müstəqil siyasət yeritməsi dayanıqlı xarakter alıb. Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusunun qətiyyəti sayəsində 2-ci Qarabağ müharibəsində qazanılmış parlaq qələbə milli birliyin təcəssümüdür.